Salamlar mehəbbətli kanal izləyicilərimiz. Bu gün sizə Masazır qəsəbəsində gözəl məhəllələrin birində, hündür bir ərazidə, qazı, suyu, işığı, kanalizasiyası olan bir məhəllədə 4 üç otağlı həyət evi təqdim edəcəm. Evlər bir-birinə yaxın yerdə yerləşir. Baxın, iki ev burdadır, iki ev də bu tərəfdədir. Deməli bura iri bir məhəllədir. Məhəllə bu 4 qonşuya aiddir. Marşrut yoluna yaxındır. Kanalizasiya sistemi var. Qazı, su, işığı hamısı çəkilib, şotiklərə qədər qoyulub. Yer də hündür ərazidir. Gördüyünüz aşağıdan marşrut xətti keçir. Yaxınlığında məktəb tikilib, 5 mərtəbəli məktəb var. Araz market yaxınlığında mövcuddur. Ətraf tam yaşayış sahəsidir. Əziz izləyicilərimiz, biz evin ikisini sizə göstərəcəyəm. Obbisləri də ehtiyac olsa bir-bir göstərərəm. Deməli, bu evimizin biridir. Yəni iki qonşu ata ana, 2 qardaş, yaxınlıqda yaşamaq istəyən 2 nəfər üçün tam ideal bir şərait var burada. Baxın, suyun sayğacı da burdadır. Evin xarici görünüşünü göstərəm sizə. Sənədlər tam qaydasındadır. Torpağın çıxarışı var. Evə köpçəlmək mümkündür. Ev yerdən 1 metr hündürlükdə yerləşir. Kombi sistem çəkilib. Otaqlar tam təmirli vəziyyətdə təhfil verilir. Baxın, bura evimizin girişidir. Qiymətlər də çox münasibdir. Yəni bu gün çütün materialının qiymətini qatmağıma baxmayaraq bu evlər köhnə qiymətlə təklif olunur. Və bura qonaq otağıdır. Sol tərəfdə yerləşir evin mətbəxi. Yəni çox adam deyir ki, mətbəx kiçikdir, falan otaq kiçikdir, falan rəsmə gəl. Yəni qiymətinə görə otaqların razmerləri də Demək olar ki, yaxşıdır. Bura da yataq otağıdır. Bir yataq otağı burdadır. Bir yataq otağı da burdadır. Bütün otaqlara kombi sistem çəkilib, ev qoşa daşınan inşa olunub. Bura da evin sanitar qovuşaq hissəsidir ki, istəyə görə aksessuarlar yığılıb təklif edilə bilər. Bax, bu gördüyümüz evin qiyməti 44500 manata təklif olunur. Qarşıdakı evin həyəti biraz bundan böyükdür. Qiyməti də 500 manat fərq edilir. Yəni həyəti böyük olan evləri də var, həyəti kiçik olan evləri də var. Qiymət başlayır 44500-dən, 45000, 46000, 47000-ə. İndi bunlar start qiymətlərdir. Təbii ki, qiymətlərdə endirim olacaq. Yəni real müştəri olsa, evlərin qiymətində gözəl bir endirim olacaq. Yəni bir məhəllədə yaşamaq istəyən insanlar üçün tam ideal bir vəziyyət var burada. Yəni, i̇ki qardaş üçün, ata-ana və övladın evləndirmək istəyən varsa, evləndirib rahat şəkildə qonşuluqda məskunlaşa bilərlər. Bura da digər üzbə öz otaqdır. Bu da 3 otaqlıdır. Bu otaqlar biraz ondan genişdir. Və bura qonaq otağıdır. Kondisionerinin yerinə qədər çəkilib qoyulub. Burda sağda mətbəxdir. Tam təmirli, spotlara qədər qoyulub. Bir yataq otağı var da, bir yataq otağı da burda yerləşir. 3 otağlı kiçik kupcalı həyətəmir. Yəni evə qeydiyyata düşmək mümkündür. Kupcalıq qeydiyyata düşürsən, propiska olursan, həyəti də normal həyəti var, maşın yerləşir həyətinə. Əlavə stol, stul qoyula biləşməy mümkündür. O başdakı həyətlər lap böyükdü. Yəni onların həyəti bunlardan da böyükdü. Qapısı bağlı olduğunu göstərmirəm. Proyekt olaraq evlər eyni vəziyyətdədir. Sadəcə həyətləri biraz böyük, kiçik söhbəti var. O da qiymətlidə rol oynayır. Baxın, şotçıqlar da burada qoyulub. Qazğın şotçıqı, işığın şotçıqı, suyun şotçıqı da həyətdədir. Tam sənədli, əlivi, ayaqlıq, -yı əşyalıq, -yı girçəli, yaşa. Heç bir xəstə tələb eləmir. Kanalda həqiqətə bina, həyət evləri, torpaq sahələrimiz var. Buyurub müraciət edə bilərsiniz. Kanala abunə olmağı, videolarımızı bəyənməyi unutmayın.